Sumqayıt şəhər 6 nömrəli körpələr evi uşaq bağçasında Ş hərfi və səsi, şəhidlər və Şuşa mövzusunda müsahibə açıq məşğələsi keçirilib. Öncə şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Daha sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Məktəbə hazırlıq qrupunun balaca fidanları və tərbiyəçi Ofeliya Yusifova gələn qonaqları salamlayıblar. Uşaqlar şəhidlər haqqında çıxışlar ediblər. Şəhidlər kimə deyilir? Şəhidlər, şəhidlər. Azərbaycan bayrağı şada dalğalandı, bir-birində gülüş, üzdə gülüş yarandı. Ş hərfi haqqında məlumat verilib. Biz hansı səsi keçəcəyik? Ş səsi. Səsi və hərfini. Hansı səsdir Ş səsi? Samit səs. Məşğələ zamanı idman hərəkətləri də edilib. Uşaqlar Ş hərfini sözün əvvəlində, ortasında və sonunda işlətməyi bacarıblar. Gəlin, yenə sözlər deyək, Ş səs sözün sonunda gəlsin. Diş, baş, baş, baş. Xarı bülbül dərdikdən sonra tərbiyəçi Ofeliya Yusifova balacalara suallar ünvanlayıb. Birinin dərdiyi Xarı bülbül bizdən soruşur ki, bizim düşmənimiz kimdir? Ermənilər! Niyə düşmənimizdir bizim? Türkiyənin dərdiyi bizdən almışdılar. 20% torpağımız Azərbaycanın hansı köşəsidir? Qarabağ! Bəs Qarabağımızı kim azad etdi uşaq? Əzərbaycan! Tərbiyyətçi Ş hərfinin yazılışını balacalara izah edib. Daha sonra uşaqlar qruplara bölünüb. Şuşa, Kəlbəcər, Qubadlı, Zəngilan adlandırılan qruplarda balacalar həmin bölgələrin təbiətini və tanınmış şəxslərini müəyyənləşdiriblər. Kəlbəcər qrupu. Kəlbəcər daxlayış. Tədbirdə çıxış edən şəhid Səbuhi Həsənquliyevin anası Maizə Həsənquliyeva, bağçalar üzrə metodist Aynur Şirinova, 6 nömrəli bağçanın müdiri Şəlalə Quliyeva, 60 nömrəli bağçanın müdiri Leyla Bayramova keçirilən tədbiri yüksək qiymətləndiriblər. Şəmsdan Fikrətli İlbrus İsmailov, Dünya TV.